Salam, hər vaxtınız xeyir olsun YouTube kanal izləyicilərimiz. Mən bu gün Xırdalan şəhərində Av Park yaşayış massivinin arxasında, 2-ci Av Park adına olan ərazidə belə bir 3 otağlı həyət evi çəkib sizə təqdim eləyəcəm. Həyətimizin fasad görünüşüdür. Nə görürsüz? Deməli bu e, yarısı serr rənglənibdi. Qalmış hissədə görürsüz krem rəngidir. Orada serr rənglə rənglənməcək. Tam hələ qurtarmayıb rəngləmə. Evimizin belə bir həyəti var. Ancaq evin həyətini görürsüz belə navezlə bağlayıblar. Yəni yağış qar düşməmək üçün bu evimizin həyətidir. Həyətdə belə bir sanitar qurşağımız var. Bu evimizin həyətdəki sanitar qurşağıdır. Bura evimizin həyətidir. Gördüyünüz bu hissə həyətdir. Yenə yəni, həyət bağlanmasa rahat bir maşın daxil ola bilər. Xırdalanın tam qura ərazisidir. Yerdən altı daş sürtülüdür, 4 bir tərəfdən qüt daşla çikilir. 75 kvadrat metrlikdən ibarət 3 otağlı həyət evidir. Həyət evimizin dəhlizidir. Gördüyünüz bu hissə burda yerləşir evimizin yataq otaqlarından biri. Hansı ki evimiz yaşayışlı evdir. Qazı, suyu, işığı daimici istilik sistemi kombi. Bura oldu evimizin ikinci yataq otağı, bu pəncərə baxır yola. Bura oldu evimizin ikinci yataq otağı. Bura evimizin sanitar qovşağıdır. Evin içindəki sanitar qovşağıdır. Burası evimizin qonaq otağıdır. Belə bir qonaq otağımız var. Görürsüz? Evimizin qonaq otağıdır. Evimiz orta təmirlidir. 3 otaqdır. Sənət müqavilədir, A Parkın müqaviləsidir. Burası evimizin mətbəxidir. Belə bir geniş mətbəximiz var mətbəxində pəncərəsi baxır evin həyatına. Deməli, mətbəx mebeli ilə kombi qiymətə daxildir. Gördüyünüz bəzəklərdən də saxlaya bilərlər evin içində. Qiymət 59.000 manatla satışa çıxardılıb. Real alıcı olarsa qiymətdə endirim olacaq. Bunu da xatırladım ki, evə qutçu almaq mümkündür. 5.000 manat qutçunun xərci. Yəni bu massivdə ikinci apartda biz belə evlər satmışıq və 5000 manata qutçası düzəlib. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Bu günlük bu qədər.